Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurub: Kimlər ki sizin üçün işləyir, kimlər ki sizə xidmət edir, onlar sizin qardaşlarınızdır. Eyni zamanda Allah istəsəydi tam əksinə də ola bilərdi. Bugün birisi sizə xidmət edir, sizə kömək edir və ya sizin işçinizdirsə, onu da unutmayın ki, Allah istəsəydi hər şey tam tərsinə ola bilərdi. Allah istəsə tezliklə hər şey bir anda tərsinə çevrilər. Əgər Allah istəsə, bu sizin uşaqlarınız üçün də əksinə ola bilər. Biz bunları günlük həyatda baş verərkən görürük. Bir adam bir başqasının işçisi ikən, bir zaman sonra həmin müdürün uşaqları, işçinin uşaqlarını iş üçün müraciət edirlər. Bunlar olur. Həmçinin Allah Teala bunu belə başa düşməyimizi istəyir. Buna görə də hədisdən belə çıxır ki, onlar sizin qardaşınızdır. Ən azından insanlıqda qardaşınızdır. Biz bilirik ki, qardaşlığın müxtəlif səviyyələri var. Siz qan qardaşı ola bilərsiniz, din qardaşı da ola bilərsiniz. Həmçinin siz haqlarını qorumalı olduğunuz insanlarla da qardaş ola bilərsiniz. Dünyanın dağınıq bir oyun səhnəsi səviyyəsinə düşməməsi üçün insanlığı sizinlə paylaşanlara qarşı yaxşı davranın. Peyğəmbərimizin bu hədisinə görə onlar sizin qardaşınızdır. Bu insanlara yaxşı davranmalıyıq. Allah onları az bir zaman üçün sizin qorumanız və səlahiyyətiniz altına alıb. Məsələ budur. Cəaləhumullahu təhtə əydikum. Allah onları sizin səlahiyyətinizə vermişdir. Məsələn, kiminsə səlahiyyətində belə bir qardaşı varsa, onun yemək ehtiyacını qarşılamalıdır. Bu o demək deyil ki, sizin işçiniz ancaq ac işləməlidir. Hətta elə insanlar da var ki, xidmətçiləri, aşbazları yemək bişirəndə onlar bu xidmətçiyə bişirdiyi yeməkdən yeməsinə icazə belə vermirlər. Ancaq İslamda belə deyil. Heç olmasa onunla balaca bir hissəni paylaşmaq lazımdır. Onun daha bacarıqlı aşbaz ola bilməsi üçün təriflər deyilməlidir. Biz bu yeməyin hamısını yeyəcəyik. Çox dadlı görünür. Qoy görsün ki, onun bişirdiyinə önəm verilir. İslam budur. Onlara o bişirdiyi yeməkdən yeməsinə icazə verin. Bax, bu Peyğəmbərimizin buyruğudur. Hətta bəzən elə insanlar olur ki, özlərinin belə yemədikləri yemək artığını bu işçilərə verirlər. Bax, biz bunu yeməyəcəyik. İstəyirsənsə sən bunu götürə bilərsən. Bu sözləri deməkdənsə, yeməyin qalanını atmaq daha məqbuldur. Çünki bunu işçini ehtiyac içində, çarəsiz və özlərinin səlahiyyəti altında görürlər deyə təklif edirlər. Və bu, şübhəsiz ki, müsəlman keyfiyyəti deyildir. Və bu cür insanlarda cahillikdən bir hissə var deməkdir. Bu tipdə daha çox video üçün YouTube-da bəyinə kanalına daxil ola bilərsiniz.